Şuşanın bir icra başçısı var, iki zaman. Deyir ki, mən hələ gedənməmişəm ora. Ayıbdır, bir abruba bükün, ayıb olsun sənə. Cəmaat burada rüşvət verir az qala. Bu minalı yollarla gedir Şuşada görsənmək istəyir, şəkil çəkdirmək istəyir, torpaqlara ayaq basmaq istəyir. Bu deyir ki, hələ təhlükəli deyir, gedənmir. Nə vaxt gedəcəksən? Yaxşı, əvvəl erməni vardı, gedənmirdin. Sonra döyüş gedir, gedənmirdin. İndi almışıq gedənmirsən. Buradadır, Şuşa buradadır. Qardaş, Şuşanın icra hakimiyyəti nə it azıb burada? Mən sual verim, nə işin var burada? Get Şuşada çörək açıldı, çörək fabrika açıldı, zavodu açılıb, çörək pişirir. Get bir açılışda iştirak elə də. Get əskərlərə çörək payla da. Qoy bilinsin ki, arayək qədər yoxsa, arayək gözü çıxmır. Arayık, yani indi müqayisə nə qədər düzdür, mən müqayisə eləmirəm, amma ayıbdır, qardaş. O Xankəndin deputatı hələ də oturur, arkadaş ged otur orada bir kantor aç sənə ki alıram. Dövlət də pul versin, al. Orada 12 min Xankəndi Azərbaycanlı qeydiyyat var, hər ailə bir ev al ver. Yəni işi ged otur orada da millət vəkilisin, səni bıraxmayacaqlar ora. Bir hay elə, bir huy elə, bir səsli çıxar. Və digər rayonlar, oranın deputatlarını, neçədən deputatı var oranın? Hamısı yaxalarına sahib bilən ordeni Bakının küçələrində Mercedes-də gəzirlər, postlardan da belə deyək, yoxlanışsız keçirlər, böyük bir şey. Sən ged o Rusun postundan keçdə, sən ged o erməninin içində o döşündə o milli məclisin bayrağını görsün oradakı Xankəndindəki ermənilər, bilsin ki, artıq bura kimin torpağıdır. Yiyəsi kimdir? Ged də, nə dəyil olur, Fransadan basa-basa senatorlar gəlmək istəyir ola, sən buradan bura gedənmirsən. Sizcə niyə gedə bilmirlər? Konkret söhbət təkcə qorxudan mı gedir? Bəli, məhz qorxudan. Başqa heç bir şey yoxdur. Nə ola bilər? Hansısa millət vəkili desə ki, mən gedirəm ora. Nə tər olur? Bizim blogerlərin videoları çıxır qabağımıza. Düzdür, yerlə əskərlərin orada. Bu yazıq elə iki gündən bir də tutub basırlar. Kami Zeynallı. Bu gedib orada keçə bilir filan. Get tutul. Sənin toxunulmazlığın var. Millət vəkilinin toxunulmazlığı var. Allah bu get tutulu üst üstə yatdı, edən ki, mən torbağımı getmək üçün bir get bəlkə boşa da düşdü. Nə qədər elə əlimi manikür eləyib ki, parlamentdə oturacaqsınız, hələ kişi xaylaqlarını deyirəm. Yəni, o baxımdan bir gedin də, qardaş, ayağınız bir vətən palçığına bulaşsın da baxalı ayaqqabılarınız. O 200 minlik Mercedes-ləriniz bir Şuşanın palçığına bulaşsın da, özgə vaxtı orada bu hər şey olur, inşallah biz Şuşanın torbağına üst sürərik, inşallah biz atar, alınıb da get də, qardaş da, da əskər öz canıb, qanıb ağasını aldı, sənə git bir göstər də, göstər görəm nə tər sevirsən də. Get bir üzvü o Şuşanın, Şuşa məhsidinə sürt də onu, düzdür üzvü sürt bir şəkil çəkdi. Yəni, baxın, bunu göstərməliyik xalq olaraq, görməli də, necə olur ki, qardaş, üç dənə dılğır elməni, gəlir mənim atababa yurdumda, heç onlara aid olmayan kilsəyə, deyir ki, biz oraya gəlib ziyarət eləyəcəyik. Bizim icra hakimiyyətləri, bizim nə bilim, sosial müdafiəsi, o qədər eyni qədər idarəsi var. Biri gedib orada görsənmir. Bir gedin görsənin də. Oranın icra, get heç olmasa, ay Şuşanın icra başçısı, get xəritə çək, bil ki, haranı satacaqsan, neçəyə satacaqsan. Deyir ki, torpaq satmaq, valla düz deyir, torpaq satmaq üçün get də, yemək üçün get də, get şirkətli tenderi soxmaq üçün get də, heç olmasa. Ya o qədər qorxurlar ki canlarından, o qədər qorxurlar, hansı baxın, o müharibə gedən rayonların hər birinin icra başçısı var. Kəlbəcər icra başçısı, Laçın icra başçısı, Ağdam icra başçısı, Füzuli icra başçısı, Cəbrəli icra başçısı, var da maşallah, var da var. Hamısı da baxalı-baxalı adamda baxan, görmüşünə baxan adam bunlarda adam saya. Neçəsi nəyində hərbi forma gördünüz? Simbolik olaraq. Bax, simbolik, otur Mercedes-ində hərbi forma giyin. Xatırlamırıq. Niyə? Buna da gələk zəng eləsin, tapşırıq versin, ki, ay deputat, deputatsa, neysən?